Yüksək Texnologiyalar Nazirliyində fəaliyyət göstərən iki şirkət Pirallahı və Mingəçevir Yüksək Texnologiyalar Parklarına rezidentliyə qəbul olundu. Golden Pay Açıq Səhmdar Cəmiyyətinin hesab şub layihəsinə, Pirallahı Yüksək Texnologiyalar Parkında Kibrit Tech MMC'nin iqlim layihəsinə isə Mingəçevir Yüksək Texnologiyalar Parkında rezident statusu verilib. Bildiyiniz kimi ölkə başçısı qarşımızda hədəf qoyub, tapşırıq qoyub. Bu da Smart Village, Smart City məhsullarının və ümumiyyətlə konseptlərinin inkişaf etdirilməsi, xüsusilə işğaldan azad olunmuş ərazilərdə bu tip layihələrin həyata keçirilməsi və bu günlərdə rezident olan şirkət məhz Start Village avadanlıqlarının istehsalını iqlimə layihəsi özündə ehtiva edir. Ümumiyyətlə planımızda odur ki, yaxın tezlikdə Pirallahı Yüksək Texnologiyalar Parkında 3 zavodun tikintisinin inşaatına başlayır qısa zamanda. Mingəçevir Yüksək Texnologiyalar Parkının rezidenti İqlim Şirkəti əsasən kənd təsərrüfatı sayəsində örtülü torpaqların, istixanaların temperaturunu və rütubətini ölçən nəzarət edən cihaz istehsal edir. İqlim cihazı qapalı məkanların rütubətini və temperaturunu ölçüb sistemə göndərib və xüsusiyyəti olaraq burada ağıllı xəbərdarlıq sistemi işlənilir. Daha çox kənd təsərrüfatı sahəsində işlənilən bir sistemdir. Bu balaca istixanaların bilirsiniz ki, problemi var ki, daimi rütubəti və temperaturu ölçməlidirlər. Orada temperatur və rütubət dəyişəndə böyük itkilərə gəlib çıxarda bilər. Daha kiçik sahibkarlar bunu özləri eləyirlər. Orada insan faktoru var. Və biz bu sistemi fikirləşmişik ki, bu sistem onlara yardımcı ola bilər. İnnovasiyalar sahəsinin mütəxəssisi Nicat Abdullah isə Azərbaycanda istehsal olunan işıq şüası ilə işləyən radar sistemləri və uçan aparatlar barədə ətraflı məlumat verərkən bildirir ki, hazırda iki böyük layihə üzərində gərgin çalışmalar davam edir. VTOL, ümumiyyətlə, vertical takeoff and landing ingilisindən tərcümə isə, yəni ki, vertikal uçuş və enmə qabiliyyəti olan aparatlarda və Respublikamızda bir çox şeylərdə çox tətbiq olunması çox məqsədə uyğundur. Məsələn, bildiyimiz kimi Azərbaycan neft ölkəsidir. Neft ilə olan ölkədir və Xəzər dənizi sahilində yəni bir çox platformalarımız var. Platformaların üzərinə yük daşılması, yükün platformadan geri onşor əraziyə daşılması, cəbhə bölgəsi üzrə silah daşınması, ucqar kəndlərə yemək və s. kimi vəsaitlərin daşınması kimi məsələlərində istifadə oluna bilər və tətbiqi yəni çox məqsədə uyğundur. Qeyd edək ki, İnnovasiyalar Agentliyinin tabeliyindəki Pirallahı və Mingəçevir Yüksək Texnologiyalar Parklarında rezidentliyi statusu almaqla bağlı bir sıra innovativ şirkətlərdən müraciətlər qəbul olunur.